Azərbaycanın Avropa Şurası Parlament Assambleyasındakı nümayəndə heyətinin üzvü deputat Kemal Cəfərov Aşbanın qış sessiyası zamanı Ermənistanın qurumdakı nümayəndə heyətinin üzvünü tarixə hörmətlə yanaşmağa və Şuşa şəhərinin adını düzgün tələffüz etməyə çağırıb. Bu barədə Reala deputat Kemal Cəfərov deyib. Bildirib ki, Azərbaycan şəhərinin adı Şuşi yox, Şuşadır. Tarixə hörmətlə yanaşmaq lazımdır. Ermənistan nümayəndə heyəti ümumiyyətlə Aşbanın qış sessiyası başlayandan bəri Azərbaycanın hüquq mühafizə orqanları tərəfindən Hadrutəhər ətrafında saxlanılan 62 nəfər diversant qrupundan bağlı məsələni mütəmadi olaraq aktuallaşdırmaq istəyirlər. Ümumiyyətlə sessiya başlayanda onlar bunun təcili müzakirə çıxarılmasına cəhd etdilər. Lakin büro bunu tövsiyə etmədi və plenar iclasda bu məsələyə razılıq vermədi. Daha sonra çıxışların birində Erməni nümayəndəyətinin üzvü olan Edmen Marukyan mütəmadi olaraq Azərbaycanın tarixi şəhəri, Azərbaycanın mədəniyyətinin paytaxtı olan Şuşanın adını Şuşi olaraq qeyd edirdi. Və mən də çıxışımı başlayanda əlbəttə onu vurğuladım ki, birincisi Şuşi deyil, Şuşadır. Və sonuncu dəfə də demək, şəhərin girişini yoxlayanda öz tarixi adına uyğun olaraq Şuşa yazılıbdır. Azərbaycanlı deputat erməni həmkarına müzakirələrə yerli-yersiz siyasi don geyindirməməyi tövsiyə edib. Dağlıq Qarabağda əməliyyatlar başa çatıb. Artıq qarşılıqlı inam yaratmağın vaxtı çatıb. Siz isə bunun əvəzinə Aşbadakı müzakirələrdən istifadə edərək hər bir məsələni siyasiləşdirməklə məşğulsunuz deyə deputat bildirib.